Hoş gördük sizləri Mənzil 111 kanalında. Bu videomuzda 11 ən yaxşı zamanda səyahətlə əlaqəli filmləri sizlərlə bölüşürük. Ənə saliq qalaraq 11-ci pillədən başlayıq. Siyahımızın 11-ci pilləsində The Time Travelers filmi yer alır. 2019-cu istehsalı film 7.1 IMDb xalına sahibdir. Rejissor Kristosunda 2002-ci istehsalı Tattoo filmindən tanıdığımız Alman rejissor Robert Schwentke iştirak edib. Bu onun ikinci Hollywood filmidir və bu filmin də öhdəsindən layiqincə gəlməyə bazarıb. Hər nə qədər fantastik ünsülləri hekayənin təməlinə qoyaraq böyük bir inandırıcılıq riski almış olsa da, The Time Traveler's Wife filmi aktyorların böyük qatkısı, izah etdiyi mövzunun dərinliyinə enə bilməsi, içi dolu bir məhəbbət hekayəsini çox uğurla göstərə bilməsi hesabına sadə fantastik hekayədən kəskin şəkildə ayrılır. Film nədən bəhs edir? Henry, yəni Eric Bana, səbəbini bizim də bilmədiyimiz zamanda öz istəyi xaricində səyahət edir. Claire Rachel McAdams çəməlikdə piknik edən balaca bir qız olduğu zamanlardan gənc qadın olduğu dövrlərə qədər Henry'nin bu gediş-gəlişlərinə şahidlik edir. Necə də əyhşq zaman tanımır. Henry və Claire bu qəlbə eşq hekayələri bütünləşən iki fərdin səhniyyətlə qurduqları münasibətlə necə o insanın zəif nüsorlərindən daha ötəyi kəsəbildiklərini, səmimi bir eşqin necə də o hər cür mənfiisləri və vəziyyəti geridə buraxa biləcəyini göstərir. Bu tam Travis Wife filmi həm də romantik film sevənlər üçün xüsusi bir filmlərdən birə hesab oluna bilər. 10-cu pillədə bir Steven Spielberg filmi olan Minority Report filmi yer alır. 2002-ci il istehsalı olan filmin IMDb halı 7.6-dır. Sadəcə Spielbergin ən yaxşı elmi fantastik filmlərindən biri deyil, eyni zamanda növünün ən yaxşılarından biridir deyə bilərik. Filmdə biz gələcəyi, 2052-ci ili, günümüzü və cinayətlərin qarşısını alan sistemin doğulduğu şəhəri, yəni Washington D.C.-ni görürük güclərə sahib qayinlərinin gələcəyə görə bildikləri və böyük cinayətlərin daha düşüncə mərhələsindəyikən qarşısının alınmasını təmin edən bir hüquq sistemi dövrəyə girmişdir. Sözdə bütsürsüz işləyən bu təşkilatın başında isə polis rəisi John Underton, yəni Tom Bruce dayanır. Bir oğlu öldürülən və buna görə cinayətlərin daha işlənmədən qarşısının alınmasında istəklə zabit Underton bu işdə ən yaxşısıdır. Ancaq Undertonun bu arzusu özünün də bir cinayət işləyəcəyini xəbər verən görüntülərdən sonra bu sistemi dağıtma arzusuna çevriləcəkdir. Ovçu artıq bir o. Server filmdə gələcəyi bənzərsiz şəkildə daha öncülərdən maksimum dərəcədə fərqli işləməyib, bazarıb. Eyni zamanda rejissor bir çox mütəxəssislə görüşərək 50 il sonrakı gələcəyi planlayıb və insanların da gələcək üzərində tezislərini harmonlayaraq Redactor filmini. Minority Report filmi modern toplum və modern iqtidar strukturlarının tənqidlərini özündə ehtiva edən güclü bir filmdir. Gəli 9-cu pilləyə, 9-cu pillədə 7.8 IMDb xal ilə About Time filmi yer alır. Mən aslında niyə dandırmaq istədim? Baxmaq istədim ki, görünməsin məndə necə görünürsən? Ürəyin dadı nəzərdir? Mənim passarda standart, yəni şey ola, paradiklər ola. <laughs> Reese Stone və yazar, romantik komediya dünyasında əsas adlardan biri olan Richard Curtis. Eyni zamanda For Weddings and a Funeral və Notting Hill kimi romantik komediya janrının klassiklərini yaratmış Curtis bu filmdə komediya vəsindən elfi fantastika janrına keçid edib. Baş rolda Brendan Gleeson canlandırdığı Domhnall Gleeson və Rachel McAdams seçimi çox uyğun bir seçim olub və fikrimcə filmdə bir-birlərinə çox yaraşıblar. Ümumiyyətlə bu filmdə ailə quruluşu çox gözəl işlənib. Zamanda səyahət mövzusunda müəyyən səfrlərə yol verilsə də, başda ata-oğul münasibətləri olmaqla bütün aləvi mövzulara yaxşı tərəfdən toxunulur bu filmdə. Qısa olaraq film haqqında məlumat verək. Lake ailəsinin iki üzvləri zamanda səyahət edə bilmək kimi bir bazarğa salətirlər. Ailənin gənc üzvü Tim Blake 21 yaşında bu bazarın fərqinə varır və həyatının müxtəlif yönlərini dəyişdirmək üçün bu bazardan istifadə etməyə başlayır. Sonrasında Meri adında bir qıza aşiq olan Tim həyatını öz istədiyi şəkildə yaşaya biləcəyin düşünür. Ancaq buna nail olar mı? Bu sualın cavabını filmə baxdıqdan sonra özünüz tapacaqsınız. Atas kimi zamanda səyahət etmə qabiliyyətinə sahib olan kimi Meri ilə münasibətlərini ad edən film həm orijinal, həm də əyləncəli qurgu xasəbidir. Yerə gəlmişkən, Timin istifadə etdiyi taktikə mənə Groundhog Day filmini xatırlatdı. 8-ci yerdə 7.5 IMDb xalına sahib Source Code filmi qərarlaşır. 2011-ci il istəsala filmin rejisoru Mum filmi ilə tanıdığımız Duncan Jonesdur. Aktyor heyətini Jake Gyllenhaal, Michelle Monaghan, Vera Farmiga kimi adların təşkil etdiyi film paralel və ya alternativ dünyalardan bəhs edir. Colter Stevens hərbi pilotdur. Son altda tapşırıq sonrasında özünü bir qatarda, bir başqasının bədənində və heç tanımadığı bir qadının qarşısında tapır. O, necə düşdüyü barəsində ancaqda fikrə belə sahib deyil. Qısa müddət sonra bunun hökumətin təcrübə proqramı ilə bağlı olduğunu başa düşür. 8 dəqiqə sonra qatar partladılacaq. Onu bu proqrama daxil edənlər partlayışdan öncə qatarda gizlədilmiş bombanı və terrorçunu tapmağı tələb edirlər. Sonscot nədir? Ölən bir insanın təqribən son 8 dəqiqəlik yaddaşına qısa müddətliyə giriş imkanı yaradır. Mənbə kodu, yəni Sonscot, öləm hər hansı bir adamın qısa müddətli yaddaşına girişi təmin edən bir proqramdır on zak sadə girişini təmin etməklə qalmır. Eyni zamanda başqa bir ölünün aktiv qalan beyin sinirləri vasitəsilə həmin 8 dəqiqəyə dəfələrlə yaşamağı mümkün edə bilir. Qısa olaraq desək, source code ölü bir adamın başqa bir ölünün son 8 dəqiqəsinə müdaxilə etməyinə imkan yaradır. Əgər beyinin soq qarışıqdasa, sizə bu filmə baxmağı tövsiyə edirəm. Əmin olun ki, bu filmə baxdıqdan sonra bütün bu qarışıqlığa aydınlıq gətirəcəksiniz. Siyamızın 7-ci pilləsində 7.4 AMD xali ilə Loopey filmi yer alır. 2012-ci il istehsalı olan Loop, zəngin aktyor heyətinə sayə Prometheus filmində geridə qoyaraq həmin ilin ən yaxşı elmi fantastik unvanını qazandığını deyə bilərik. Ryan Johnsonun həm yazdığı, həm də rejissorluğunu etdiyi film 46 nominasiya üzərindən 18 mükafat qazanır. O vaxta kimi ən çox birik filmi ilə tanınan rejissor bu filmindən sonra yoldaşlarda özünə yer etməyə bacardı. İndi gələk filminin mövzusuna. Zamanda səyahətin ixtira edildiyi, ancaq eyni zamanda qadağan edildiyi 1970-ci illə Rainmaker, yəni yağmuru Cilovalayndan tərəfindən idarə edilən mafiya, aradan götürmək istədiyi bir adamı 30 il geriyə göndərərək, orada gözləyən və Ruper adı verilən qatillər tərəfindən gümüş qarşılığında öldürdürülür. Joe, Blueperlərdən biridir və hər keçən gün bu həyatdan xilas olmaq üçün öz gümüşlərini yığmaqdadır. Ancaq bir məsələ də var. Ofta olan lupellər gələcəkdəki özlərinin öldürülmək məqsədi ilə 2040-cı ilə, yəni 30 il 70-ə göndərilmələri ilə artıq bir ov olmağa başlayırlar. Rollarda Joseph Gordon-Levitt, Bruce Willis və Emily Bluntun yer aldığı filmin boşluqlarını qətiyyən sorğulamayacaq, heçən danışma şəklini kifayət qədər bəyənəcəksiniz. Film zamanda səyahətin mümkün ödəən cihazı, cinayətlərin qarşısını almaq məqsədilə istifadə edən gizli qurumun agentindən bəhs edir. Bəli, 6-cı pillədəki filmimiz Predestination filmidir. 2014-cü il istehsalı filmin 7.5 IMDb xalı var. Ağlınla yazılmış qısa bir hekayəyə uğurla uyğunlaşdırılmış bir filmdir. Eyni zamanda Spilq qardaşlarının çıxış filmidir. Spilq qardaşları bu filmdə Looper və Minority Report filmlərinin karması olacaq dərəcədə bir elmi fantastik janrına imza atır. Baş rollarda Ethan Hawke və Sara Snoq tələncə uğurlu çıxış ediblər. Fikrimcə onların aktyorluq performanslarını xüsusi vurğulamaq lazımdır. Qaydaq filminin mövzuna, başda qeyd etdiyimiz gizli quruma bağlı işləyən agentin son tapşırığı, 1975-ci ildə baş verən və 11 min insanın ölümünə yol açan partlayışın səbəbkarı Fiasco Bomber adlı adamı tapmaq və bu partlayışın ümumiyyətlə baş tutmamasını təmin etməkdir. Bu tapşırığı 1970-ci ilə qayıdan və Nyu Yorkda bir barda barmen olaraq işləməyə başlayan agent orada Bakera ana ləqəbli John adlı bir yazarla tanış olur. Speak par söhbətlə ilə başlayan ikilənin söhbəti gecənin irəliləyən dəqiqələrində daha da dərinləşəcək. Nəhayətində predestination digərlərinin əksinə qədərin dəyişməz olduğunu izah edir. Film sizləri bir neçə dəfə təəccübləndirəcək və bitdikdən sonra uzun müddət təsirində qalacaqsınız. Predestination zamanda səyahət filmlərini sevənlərin mütləq izləməli olduğu bir filmdir. Qaydırıq 1998-ci illərdə, bu illərdə isə Sauldan Ranlola ran filmini biz siyahımızın 5-ci pilləsində qeyd etdirəcəyik. Ofta film mükafatı ilə biletə 29 mükafat sahibi. Bu film sinema tarixinin ən əsas nümunələrindən biridir. Cinayət və dram janrında olan film rejisoru Tom Twykrenin 4-cü uzun metrajlı filmidir. Aktyor heyətində Alman seysalı filmlərindən yaxşı tanıdığımız Moritz Bleibtreu və qırmızı saçları ilə yaddaşımıza həkk olan Franka Potente yer alır. Sadə 20 dəqiqən varsa və çatdırmalı olduğun 100 min mark varsa, üstəlik o pul səndə yoxdursa, telefon dəstəyi əlindən yerə düşərkən ağlına gələcək işi qaçmaq olardı. Bəs nə qədər sürətli qaza bilərsən? Bəli, bizlərə bu sualları verdirən Run Lola Run filmi 90-larda dəbdə olan əyləncə vasitəsi video oyunlarla uyğunlaşdırılıb. Elə burda məşhur Alman məşhəsi Sepp Herbert-in sözləri yada düşür. Hər oyunun sonunda oyun əvvəlinə qayıdirsan. Filmin mövzusu çox sadədir. Bir-birini sevən iki obraz var. Mafiyaya aid 100 min mart məbləğində pul itirən Manni və onun çox sevdiyi üçün 20 dəqiqə ərzində bu pulu tapmağa çalışan Lola. Lola-nın o pulu tapmaq üçün seçdiyi variant isə qaçmaqdır. Mani pulu itirdiyi üçün öz həyatını və dolası ilə Lola da öz sevdiyini itirə bilər. Zaten bizlər də sevdiyimiz şey üçün ömrümüz boyu qasırıq. Bu film haqqında çox danışmaq olar. Ancaq çox danışmaq çox ipucu verməyə bərabər olacaq. Bəli, bizlərə bu sualları verdirən də Vallaron Lola. Amma <laughs> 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 böyük vizual effektlər və məşhur aktyorların istifadə edilmədiyi Ranalo Ran filmi rejissorun sadəcə qiymət edən fikirləri sayəsində çox uğurlu bir məhsul olaraq qarşımıza çıxır və asanlıqla unudulmayacağını hesab edirəm. 7.6 IMDb xalına sahib The Butterfly Effect filmi siyamızın 4-cü pilləsində qərarlaşır. 2004-cü il istehsalı filmin rejisoru və eyni zamanda yazarı Eric Press və Mike Groberdir. Aslış saynasında Amazonda qana çırpan bir kəpənəyin Avropada qəsrığa səbəb ola biləcəyini iddia edən film tərkibində xaos teoriyası, zamanda səyahət və kəpənəyin effekti teoriyası kimi elmi mövzulara əhtiva edir. The Butterfly Effect qədər də əlaqəli münasibətdə digər Hollywood filmlərindən fərqlənir. Filmin əsas obrazı olan 20 yaşlı universitet tələbəsi Evan zamanda geriyə gedib irəlidə xəta yaradacağını düşündüyü bəzi şeyləri dəyişmək gücünə sahibdir. Onun atasından keçən bu gücü istifadə etməyə başlayanda bir neçə şey düzəldə bilir, ancaq başqa bir çox şey də bu arada dəyişmiş olur. Həmçinin yaddaşı da özünü yeniləyir və yaranan yeni həyatdakı şəxsiyyəti də beyninə yerləşir. Filmdə bütün aktyorlar göz doldurur. 59 ger və Amy smart obrazlar səbəbiylə daha çox emplay çıxırlar. Ancaq bununla bərabər bütün gənc aktyorlar öz işlərinin öhdəsindən mükəmməl gəliblər bu filmdə. Çapənin effekti teoriyası başlanğıcdakı ki, kiçik xətaların heç də kiçik qalmayacağını, zamanla ciddi ölçüdə böyüyəcəyini izah edir. Ümumi götürsək isə butterfly effect hərəkət teoriyanı uğurlu şəkildə işləyib. Düşməyin temp və əlaqə olaraq axıcılıq Sürpriz üzərinə sürpriz gəlməyi də ayrı bir gözəllik qatır filmə. Gəldik səyahətimizin 3-cü pilləsində. Dark serialının təhlili videosunda adını çəkdiyimiz 2001-ci il əsərlə Danny Darko filmi yer alır. 8 AMDB xalına sahib filmin həm yazarı, həm də rejisoru Richard Kellydir. 8 AMDB xalına sonra kim layiq olan film, sinema tarixinin ən fərqli filmlərindən biridir. Buna da deyək ki, Donnie Darko rejissorun ilçi uzun metrajlı filmidir. Həyat seçimlərindən ibarətdir. Bir yerə getməyi, evdə qalmağı, uzanmağı və ya kitab oxumağı, susmağı və ya danışmağı, ağlamağı və ya gülməyə seçirik. Bütün bu seçimlər həyatımıza yön verir. 1988-ci il, Amerikanın öz gələcəyini seçməyə hazırlandığı dövrlər. Öz həyatının seçim dövlənlini yaşayan Donnie bir gecə bütün seçimlər şəbəkəsini çöktürən varlığa rast gəlir. Və bu yarı insan, yarı dovşan canının ona oyan deməsi ilə özü də bilmədən hər şeyi dəyişəcək bir seçim edər. Dovşan Frank ona bütün seçimlərin mənasız olduğunu göstərən bir sir verir. 28 gün 6 saat 42 dəqiqə 6 saniyə sonra dünyanın sonu gələcək. Əgər baxmamısınız və sonunu bilmək istəyirsinizsə isə mütləq baxın. Ümumiyyətlə Donnie Darko filmini izah etmək çox çətindir. Filmdə kvant fizikasından, taley, qismət və azad iradə mövzularına, insan münasibətlərindən Dil və e, elmi münasibətlər o qədər göndərmə var ki, hamısına toxunmaq qeyri-mümkündür. Ancaq bir şey emindəm ki, bu filmizdən sonra uzun müddət unutmayacaqsınız. 1995-ci il istehsalı olan və elə həmin illərin də ən yaxşı elmi fantastik filmi olan Twelfth Manakes filmi həm bizim sinanın ikinci pilləsində, həm də klassiklər arasında özünə yer etməyə bacarmışdır. Rejissor Terry Gilliamın mənə görə ən uğurlu filmidir. Bruce Willis, Madeleine Stowe, Brett Pitt baş rolları bölüşür. Yeri gəlmişkən Bruce Willis və Brad Pitt öz standartlarından olduqca aşağı məbləğdə bu filmdə rol almağa razı olublar. Bir maraqlı faktı da çatdırım. Bruce Willisin canlandırdığı 콜 obrazı filmin bir yerində ölü insanları gördüyünü deyir və düz 4 il sonra bu sözlər Sixth Sense filminin ən məşhur repliki olur. Çox uzatmadan filmin mövzusuna keçirəm. Filmin qəhrəmanı James Cole filmdə hansı tarixə olduğu deyək, göstərilən bir gələcəkdə yaşayır. 1996-cı ilində ortaya çıxmış virus dünya nüfuzunu demək olar, hamısının ölümünə səbəb olub vəsaq qalan insanlar yer altında həyatlarını davam etdirmək məsuliyyətindədirlər. Cole öz zamanındakı Elm adamları tərəfindən virusun ortaya çıxdığı həmin illə göndərilir. Tapşırığı isə virus haqqında məlumat toplamaq və virusun tam olaraq ilk harada ortaya çıxdığını təyin etməkdir. Əgər bunu edə bilərsə, gələcəkdə yaşayan Elm adamları da geri 1996-cı ilinə gələrək virusu təhlil edə biləcəklər. Filmdə kapitalizmə qarşı tənqidlər, zamanın nisbiliyi mövzusu, dəliliyin nəyə və kimmə görə təyin olunduğu kimi mövzularda sözü heç fırlatmadan birbaşa olaraq çatdırılan mesajlar çoxdur. Əslində spoiler vermə məqsədinə çox detallara toxunmaq istəmirəm. Buna görə də filmə özünüzün baxmanızı tövsiyə edirəm. Gəldik siyahımızın birinci pilləsinə. Birinci pilləsində Christopher Nolan imzalı bir film yer alır. Bu 1 milyondan çox insanın səs verməsi ilə 8.6 IMDb xalından sahib Christopher Nolan imzalı film Interstellar-dir. Memento və Prestige, Inception kimi bir-birinə uğurla filmlərlə tanıdığımız Nolan, uşaqlıqda 12 dəfə Star Wars trilogiyasını izləməsini, kosmik gəmlərin qalxış videolarına və Saturn kosmik layihəsinə göstərdiyi marağa nəzər alsaq, bu tip kosmik temalı film çəkəcəyi qaçılmazdır. Christopher Nolan və Jonathan Nolan qardaşlarının birlikdə yazdığı ssenari məşhur fizik Kip Thorne-un təsiri ilə daha da təkmilləşdirilərək Kökü elmə söykünən bir filmi ərsəyə gətirir. 2014-cü istehsalı filmin aktyor heyətində isə Matthew McConaughey, Anna Hathaway, Jessica Chastain, Matt Damon, Jon Lithgow, Michael K. MacDonald yer alır. Günümüzə yaxın zaman dilimində keçən filmin nədən bəhs etdiyini spaylersiz danışaq. Dünya qabığı artıq insanların yaşamağı üçün lazımi şərtləri təmin etmir. Həkindər nəf oldu və insanlar qida tapmaqda çətinlik yaşayırlar. Bütün insanlar qida tapmağa fokuslandığı üçün artıq kosmik işlər lazımsız və vaxt itkisə olaraq görülür. Bu s sırada bağlımış NASA-dan geri qalan bir neçə alim dünyadan başqa yaşana biləcək planet axtarışındadırlar. Elə bu məqsədlə fərqli planetlərə astropnavlar göndərilir. Saitin bu fantastik addə verilən bu filmdə nisbiilik, qara delik, sim nəzəriyyəsi, zamanda səyahət, təşəkkül, kvant kimi elmi məsələlərə toxunulmuşdur. Bitirmədən öncə sizlərə daha bir film də tövsiyə etmək istərdik. Bu filmimizin zamanda səyahətlə heç bir əlaqəsi olmasa da, burada toxunulan mövzu paralel dünyalardır və bu filmi Mass Effect Dark serialını sevənlər üçün əlavə etdik. Əgər Tox serialında Schrödingerin pişi ilə əlaqəli suallar yarandısa, 2009-cu il istehsalı 7.8 IMDb xalına sahib cənab Heschkem, yəni Mr Nobody filminə baxmanızı tövsiyə edirəm. "Əgər seçim etməmsənsə hər şey mümkündür" cümləsindən yola çıxan Mr Nobody filminin təməlini paralel dünyalar, sim nəzəriyyəsi və entropiya üzərindən fizika ilə əlaqəli soruşduğu suallarla əgər problemi formalaşdırır. Bunu filmin əvvəlində başı qarışan gərcəsinin sual işarələrində görmək mümkündür. Bir soç canlı kimi Göyərcin də düyməyə basmaqla hədiyyə qazanmaq arasındakı əlaqəni yarada bilər. Ancaq zamanlaca hər 20 saniyədə bir qapağı avtomatik açmağa başlayarsa, Göyərcin öz-özünə düşünür. Mən bunu qazanmaq üçün nə etdim? O sonra da qanadlarına çırparsa səbəbi anlayana qədər çıxmağa davam edəcəkdir. Buna Göyərcin etikadı deyilir. Əvvəli və sonu bilinməyən bir həyat hekəyəsi ya da səsimlə silsiləsi olaraq ələ aldığımızda, qəhrəmanımız Nemo latıncada tərcümədə heç kim deməklər. Bir rüya olaraq izlədiyimiz Başlığında bildiyi, ancaq dünyaya gəldiyindən sonra yaddaşından silinən bütün yaşantılarını izləyərik. Necə istiqamət var önümüzdə? Necə ehtimal? Hansı doğrudur? Ya da doğru qabiliyyətlərimiz həqiqətdirmi? John Lockeun dediyi kimi boş bir səhifə olaraq mı gəlirik dünyaya? Ya da Descartesin dediyi kimi gördüyümüz hər şey həqiqətdirmi? Kainatın, insanlığın, yaradılışın bile bilərik. Doğulduğumuzda şuurumuzda bütün məlumatlara sahib ola bilərikmi? Milyonlarla il əvvəl insanlığın ilk xəvaları, Adem və Havva. Doğtoyumuzda varoluşla bağlı məlumatlara sahib ola bilərsiniz. Bunlara bağlı suallara cavabları sizdən də almaq istəyirik. Əgər verdiyim suallara cavablarınız varsa və maraqlı düşüncələriniz, fikirləriniz varsa, şərh bölməsində qeyd edə bilərsiniz. Eyni zamanda başqa bir filmlər varsa, ağlınıza, marağınıza olan başqa bir filmlər varsa, onları da bizimlə bölüşə bilərsiniz. Videonun bəyəndinizsə, like etməyi və kanala abunə olmağı unutmayın. Gələn görüşlərə qədər. Sağ olun.